Əziz izləyicilərimiz, burdan hamınızı salamlayıram. Bugün gün vəziyyətində hərəkətlər göstərəcəyik daşlarla. Biz hərəkəti göstəririk, siz də dəqiqliklə baxıb işləyə bilərsiniz. Çox effektli hərəkətlərdən biridir. Çətin hərəkətlər, yəni bədənin sinədir, qollar, çiyin əzərlərinin inkişafıdır. Çox effektli olacaq, siz də baxıb öyrənin. Ancaq bu qabaqdakı hərəkətlə işləyir, bu daşlarla işləmirik, bu daşlarla işləyəcək. Qabaqdakını hoplamayacaq. Aha, hoplamaq. Tez, tez, gəl bulaq. Sinəm var.